Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel mursalin vel akibetu lil muttakin ve la udvana illa la zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli ama ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeşimiz sual verir ki, bəs Salam aleykum, rahmetullah, bərkatuhu, yaşayın kardeş, Allah elinizə bərkat versin. Sualım belədir ki, Bəqərə surəsinin 55-56-cı ayları Allah subhanahu taala yahudları ildırım vurması, öldürüb öldürməsi, sonra diriltməsindən danışır. Xahiş edirəm bu barədə açıqlama və hədisdə, açıq təfsiratını. Ha, bu barədə Allah subhanahu taala, yəni bəzi ayələrdə Qurani Kərimdə bəyan edir. Məsələn, onlardan biri də qardaşın verdiyi sualda zikr olunan 55 və 56-cı ayələrdə Allah Subhanahu taala buyurur ki: "Və izə qultum ya Musa lən nu'minə ləkə hətta narallaha cəhrətən fəttəxəztukumus sa'iqatu və antum tənzurun." Thumma ba'athnakum min ba'di mautikum la'allakum tashkurun. Bu qissədə, yəni bu hadisədə deməli belə deyək də, bunu deyən tərcüməsini oxuyum ayələrin ondan sonra. Və yadınıza salın ki, yəni xatırlayın ki, siz ey Musa, Allahı aşkar surətdə görməyincə heç vaxt sənə inanmayacağıq dediyiniz zaman gözünüz görə-görə sizi ildırım vurmuşdu. Bəlkə şükür edəsiniz deyə biz sizi ölümünüzdən sonra yenidən diriltdik. Bu hadisədə deməli, bəllidir ki, Bəni İsraildə, yəni İsrail oğullarında Musa aleyhisselam onların peyğəmbəri idi və Musa aleyhisselam Tur dağına gedib oradan ona vəhy olunan ayələri, Tövrat ayələrini gətirib ümmətinə bəyan edirdi zaman-zaman. Və bir dəfə gəlişində ki, nə zaman ki, deməli, bəzi Bəni İsraildən olanlar bəziləri dedilər ki, bəs bizdən də bəzilərimiz səninlə gəlmək istəyirik. Yoxsa ki, qəlbimiz daha da belə deyək, rahat olsun deyənə, yoxsa sən tək gedirsən, gəlirsən, ayələr gətirirsən də belə bir söz dedilər. Və belə olduğu zaman Musa aleyhisselam onların arasından 70 nəfəri seçdi və onlarla birlikdə gəldilər Tur dağına. Harda ki, Allah subhanahu taala Musa aleyhisselama ayələr indirirdi. Və bu gəlişdə, yəni gəldikləri zaman onlardan bəziləri bax belə bir fikir İrəli sürdülər, yəni nə zaman ki Musa aleyhisselam ona nazil edilmiş olan Tövrat ayələrini onlara gətirdi və ya onlara oxudu, onlardan bəziləri dedilər ki, bəs biz Allahı aşkar surətdə görməyənə qədər heç vaxt sənə inanmayacaq, yəni sənin gətirdikləri və inanmayacaq, iman etməyəcək, belə bir fikir irəli sürdülər, dedilər. Və bunun üzərinə Allah subhanahu taala onların üzərinə bir ildırım yönətdi. Yəni ildırım onları vırdı və onların hamısı öldü. Onların hamısı öldü və hətta təfsirlərdə gəlir ki, onları hətta bədənləri yandı. Onların, yəni bu ildırımın vurması nəticəsində onların bədənləri yandı. Və bir müddətdən sonra Musa aleyhisselamın deməli istəyi ilə və ya Musa aleyhisselamın belə deyək də Allah subhanahu taaladan istəməsi ilə ki, bu barədə deməli qıssa Əl-Əraf surəsi 155-ci ayədə qeyd olunur. Ərəbcəsini oxumayacağım, yalnız uzun olmasın deyənə tərcüməsini oxumağa çalışacağım. Burada deyir ki, Musa, Əl-Əraf surəsi 155-ci aya. Musa bizim Sina dağında təyin etdiyimiz vaxt üçün
öz tayfasından 70 mötəbər adam seçmişdi. Onları sarsıntı yaxalayanda, yəni ildırım vuranda Musa dedi, ey Rəbbim, əgər istəsəydin bundan qabaq onları da məni də məhv edərdin. Aramızdakı səfihlərin törətdiyi günahlar üzündən bizi məhv mi edəcəksən? Bu baş verən işlər sənin imtihanından başqa bir şey deyildir. Sən onunla, bu imtihanla istədiyini zəlalətə düşar edər, istədiyini doğru yola yönəldərsən. Sən bizim hamimizsən, yəni ixtiyar sahibimizsən, bizi bağışla və rəhm et, axı sən bağışlayanların ən yaxşısısan. Bax, belə bir qıssa, yəni belə bir ayə keçir Əl-Əraf surəsi 155-ci ayədə bu hadisə, necə deyərlər, təsvir olunur. Bu ayədə bəyan olunur və burada deməli, nə zaman ki onlara ildırım vurdu, Musa aleyhisselam Rəbbindən istədi və dedi ki, ey Rəbbim, əgər istəsəydin bundan qabaq onları da mənə də məhv edərdin. Aramızdakı səfihlərin törətdiyi günahlar üzündən bizi məhv mi edəcəksən və onların təzədən dirildilməsini Musa aleyhisselam Rəbbindən istədi və Allah subhanahu ta'ala onları yenidən diriltdi və necə ki 56-cı ayədə, yəni Əl-Bəqara surəsi 56-cı ayədə Allah subhanahu ta'ala bunu buyurur. Nə deyir? Thumma ba'asnakum min ba'di mautikum la'allakum tashkurun. Deyir, sonra bəlkə şükür edəsiniz deyə biz sizi ölümünüzdən sonra yenidən diriltdik. Sonra onları yenidən diriltdik. Bax, Allah subhanahu ta'ala onları diriltdi və onların ölməsi də, bu da Allah subhanahu ta'alanın bir hikməti idi. Həm onlar üçün, yəni o hadisədə baş verən, yəni iştirak edən şəxslər üçün, həmçinin də ondan sonra olan ümmətlər üçün ki, bir nişanə idi. Bir hikmət mənbəyi idi ki, bax, biz Allah subhanahu ta'ala, yəni nə demək istəyir bunu ilə? Yəni bir mesaj, ismarıc verir həm onlara, həm də gələcək ümmətlərə ki, bax, biz bu cür, yəni bir ildırım vurması ilə insanları öldürüb və sonra da onları diriltməyi bacarırıq və buna etmişik. Bax, bunu bəyan edir Allah subhanahu ta'ala və bunda da böyük hikmətlər vardır. Dediyim kimi Allah subhanahu ta'ala bununla yenidən dirilişin, yəni öldükdən sonra yenidən dirilişin bir dəlili təşkil etməsi üçün bir növ baş verən hikmətlərdən, olaylardan biridir ki, o zaman, yəni Musa aleyhisselamın dönəmində baş vermişdir. Müxtəsər bu qədər. Allah bilir. Assalamu alaikum ve rahmetullahi ve berekatuhu.